Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Bağırov Amir Zaydağoğlu, Astara rayon sakini. 04.05.2016-cı il tarixdə mərhum Bağırov Zaydağanın ölümündən sonra etdiyimiz şikayətlər, müraciətlər öz təsdiqini tapmır. Uzun illərdir ki, Astara rayonda təzyiq tənqidlərə məruz qalan ailə üzvləri dəfələrlə Astara rayon prokurorluğuna, Astara rayon polis idarəsinə, Astara rayon icra hakimiyyətinə ərizələrlə şikayətlər etmişik, müraciətlər etmişik, baxılmaz olaraq qalır. Bununla bağlı üzümü tutub Azərbaycan Respublikasının prezidentinə cənab İlham Əliyevə bildirmək istəyirəm ki, bu işdən məlum məsələdir ki, xəbərdar deyil. Yəni, bununla bağlı xəbərdar olsaydı, bu şikayətlər, ərizələr ona hər hansı bir sənədlərində və yaxud da ki, hər hansı bir məlumatlarında çatdırılmış olsaydı, güman edirəm ki, qanunsuzluğa yol verən Azərbaycan Respublikasının Astara rayon məmurları məsuliyyətə cəlb olunardı və cəzalarını çəkmiş olardı. Bunu bildirmək istəyirəm ki, Astara rayon polis idarəsində müstəntiq Bəruz Qulamov vəzifə səlahiyyətlərindən sui-istifadə edərək 04.05.2016-cı il tarixdə saat 1 radələrində 99GL063 dövlət nişanlı nəqliyyat vasitəsinin digər nəqliyyat vasitəsini ötmə əməliyyatı etməklə yolu keçmək istəyən piyada Bağırov Zaydağanı vurub qətlə yetirikdən sonra həmin nəqliyyat vasitəsinin sürücüsü Nadirov Samir Aydınoğlu təqsirli bilinərək Astara rayon polis idarəsinə dəvət olunmuş və müstəntiq tərəfindən cinayətin xarakteri araşdırılmış, bilinmişdir ki, həmin hadisəni törədən Dövlət Sərhəd Xidmətinin əməkdaşı Nadirov Samir Aydınoğludur və bundan külli miqdarda rüşvət alaraq həmin cinayət hadisəsinin xitam olunmasına mühüm addımlar atmışdır. Bununla bağlı dəfələrlə şikayətlər olunub. Bu günə qədər də həmin şikayətlər baxılmaz olaraq qalır. Qeyd etmək istəyirəm ki, Dövlət Sərhəd Xidmətinin əməkdaşı Nadirov Samir Aydınoğlu güman edirəm ki, Azərbaycan Respublikasının hansısa bir yüksək vəzifəli dövlət məmurlarının bir qohumlarıdır. Çünki hər hansı fiziki şəxs həmin cinayəti törətmiş olsaydı, yəqin ki, bu cinayət məsuliyyətinə cəlb olmuş və cəzasını çəkmiş olardı. Hadisə günündən, deməli 04.05.2016-cı il tarixdən 3 gün sonra mərhum Bağırov Zaydağanın hüquqi varisi Bağırova Tahirə Dadaş qızı üzr məclisindən Astara rayon polis idarəsi tərəfindən təklif buyurularaq Bağırova Tahirə Dadaş qızı Astara rayon polis idarəsinə dəvət olunmuşdur. Bəhruz Qulamov Bağırova Tahirə Dadaş qızını müxtəlif vədlər verərək və onun ahal yaşda olduğundan istifadə edib hər hansı bir sənətə imza etdirmişdir. Bağırova Tahirə Dadaş qızı mərhumun hüquqi varisi olduğuna görə o izahatında bildirmişdir ki, stresli və həmin vəziyyətdə olduğundan yəni ki, mərhum Bağırov Zaydağanı itirdikdən sonra həyatı çox pik vəziyyətdə olduğundan Bəhruz Qulamov onun çıxılmaz vəziyyətindən istifadə edərək Nadirov Samir Aydınoğlunun cinayət məsuliyyətindən azad olunmasına görə müxtəlif sənədlərə imza etdirmişdir onu. Həmin sənədlərin imza etdirdikdən sonra Bağırov Tahirə Dadaş qızı şikayətçi olduğu halda yenidən Astara rayon polis idarəsinə ərizə ilə müraciət edərək cinayətkarın cinayət məsuliyyətinə cəlb olunmasını tələb etmişdir. Lakin Bəhruz Qulamov həmin ərizələri alıb gözdən kənar etmişdir. Buna bağlı üzümü tutub
Azərbaycan Respublikasının prezidentinə cənab İlham Əliyevə bildirmək istəyirəm ki, vətəndaş hüquqlarımız pozulub və pozulmaqda davam edir.